Uşaq Mirinin çox maraqlı bəyanatına qədər daha bir neçə kadra baxaq. Burada ölüm yoxdur, qan yoxdur. İnsanlar yaşılıqların arasında, lap cənnətə bənzəyən bir məkanda oxuyurlar, şənənirlər, oynayırlar. Ondan bunu da məsələ uzaq səhraların od alıb saçan, yeraltı və yerüstü cəhənnəmində cənnət axtaran bəzi vətəndaşlarımızın görməsi üçün eləyirəm. Şuşanın dağlarında ermənilər dincəlir, mayın 8-ini bizim məğlubiyyət günümüzü qələbə günü kimi qeyd edir. Mahnı oxuyurlar. Əlbəttə, bu mahnı erməni mahnısı olsa da cəmiyyəti nə üçün sıxıcıqlandırmır, onun heysiyyətinə toxunmur. Çünki biz onları sadəcə eşitmirik və ya eşitməzliyə vururuq. İstihbaratlı deyirlər axı. Bir qoram, getsə yanqaq, qaq.